Baş verən qəzalar zamanı siğorta şirkətləri və vətəndaşlar arasında tez-tez mübahisələr olur. Buna səbəb tərəflərin məsələnin öz xeyirlərinə həll edilməsinə cəhd etmələridir. Bu isə sonda mübahisəyə və hətta aylarla, bəzənsə illərlə davam edən məhkəmə çəkişmələrinə gətirib çıxarır. Bu tipli problemlərin yaşanmaması üçün müstəqil siğorta ekspertlərinə müraciət etməkdə fayda var. Amma bu zamanda diqqətli olmaq lazımdır. Baş verən qəzalarda bəzən siğorta şirkətləri ilə vətəndaşlar arasında mübahisələr olur. Çox vaxt isə bu mübahisələrin sonu məhkəmə ilə bitir. Amma vətəndaşların bu məqamda bilmədikləri bəzi məqamlar var. Siğorta hadisələri zamanı tərəflər arasında yaranan mübahisələrin həll olunması və ortaq mövqenin tapılması üçün və məhkəmələrin uzun prosedur olduğuna görə məhkəmədən öncə müstəqil siğorta ekspertinin cəlb edilməsi vacibdir. Bu barədə siğorta eksperti İlkin İbrahim məlumat verib. İlkin İbrahimin sözlərinə görə, bu halda da bir sıra problemlərin yaranmamasına görə vətəndaşlar bəzi məqamlara diqqət etməlidirlər. Bəzi siğorta şirkətləri bu haldan xəbərdar olduqları üçün yaranmış vəziyyətdən öz xeyirləri üçün sui-istifadə edirlər. Siğorta mübahisəsi yaranan zaman müstəqil ekspertin cəlb olunmasına ehtiyac olanda siğorta şirkətləri hiliyə əl ataraq tərəflərin qarşısına öz yaxın adamları olan 3-4 nəfər şəxslərin ad familiyasından ibarət siyahı qoyulur. Nəticədə siğortalı siğorta şirkətinin istədiyi eksperti seçir. Qeyd edək ki, Mərkəzi Bankın reyestrində olan müstəqil siğorta ekspertlərinin fəaliyyəti siğorta fəaliyyəti haqqında qanunda nəzərdə tutulur. İlkin İbrahim bildirib ki, məsələdə ödənişin kimin tərəfindən edilməsi qanunda aydın şəkildə müəyyən edilmir. Bu zaman ödəniş hər iki tərəfin razılığı əsasında həyata keçirilməlidir. Mərkəzi Bank tənzimləyici orqan olaraq bu məsələlərin uyğun həllini həyata keçirsə, siğorta bazarında mübahisələrin sayı çox böyük həcmdə azala bilər.